Azərbaycanın tanınmış idmançısı Gözəl Zutova qarət edilib. İdmançı bildirib ki, hadisə Baş Dövlət Yol Polisi İdarəsinin həyətində qeydə alınıb. Şəxsi avtomobilimi satmaq məqsədi ilə sənədləşmə aparmaq üçün Baş Dövlət Yol Polisi İdarəsinə getmişdim. Maşında mənimlə birgə az yaşlı uşağım var idi. Sənədləşmə ilə əlaqədar binaya daxil olandan sonra naməlum şəxs avtomobilin içərisindəki əl çantamı götürərək hadisə yerindən qaçıb. Çantamda çox bahalı boyunbağı, az miqdarda pul və şəxsi sənədlərim olub. Polisdən mənə bildirildi ki, hadisəni törədən şəxs kameralara düşüb, lakin görüntüləri mənə göstərmədilər. Hadisəyə görə hələ heç kim tutulmayıb. Kamera görüntüləri varsa, polis niyə onu tutmuş? Hər şey ortadadır. Oğurluq hamının gözü qarşısında olub. Hazırda hadisə ilə bağlı Binəqədi rayon polis idarəsində araşdırma aparılır. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi Elşad Hacıyev Qaynar Info'ya bildirib ki, Gözəl Zutobanın qarət olunması ilə bağlı araşdırmalara başlanılıb. Elşad Hacıyevin sözlərinə görə idmançıya məxsus əşyaların oğurlanması ilə bağlı iddiaların bütün təfərrüatları Bakı şəhər baş polis idarəsinin cinayət axtarış idarəsi tərəfindən araşdırılır. Daxili İşlər Nazirliyinin sözçüsü deyib ki, həmin ünvan üzrə kamera görüntüləri yoxlanılır, əşyaların hansı şəraitdə itməsi yaxud oğurlanması ilə bağlı araşdırmalar gedişində məlum olacaq. Bu barədə Gözəl Zutova ilə əlaqə saxlanılaraq məlumatlandırılıb.